Nəsimi, dadaşı, qalıb qalsın. Dünən necə oldu? Harada sizi tutdular və necə tutdular? Məlum mitingdə mən də iştirak etmək fikrinə gəlmişdim. Yəni, sosial problemlər, ümumi problemlər, ictimai problemlər, ümumiyyətlə, millətin, xalqın, vətənimizin, işğalda olan Qarabağımızın, torpağının azadlığını istəyirdim. Yəni, istəyirəm, İlham Əliyev irəli əmri versin, vur əmri versin, İlham Əliyev qırıcıları qaldırsın, açsın sinarətləri burada. Mitingə gəldim, istədim bayraq qaldırım, şuar qışqırım, yaşasın Azərbaycan, Azərbaycan xalqı, vətən sağ olsun, millətimiz var olsun, belə şuarlar qışqırdım. İstədim bayrağı qaldırım, amma imkan vermədilər. Bu yezidlər, ermənilər, şərəfsiz polislər, polisin adına ləkə olan polislər imkan vermədilər. Məni o qədər döyüblər, yolda gətirəndə maşında o qədər döyüblər. Maşın çatan kimi polisə... Sizi hara apardılar? Polis binasına, Nəsimi rayonu, nə deyirlər ona, baş polis idarəsi deyil, nə bilim, nə deyil. Ora çatan kimi, öldürün, döyün dedi bunu, döyün, öldürün bunu. Mən bir 10 nəfərə yaxın adam bəlkə də 3-3-5-5 döyürdülər, baxmırdılar, əllərimi qandallayıb arxadan, qollarımı, sümiklərimi işgəncə verirdilər mənə. Yıxıb yerdə təpiləyirdilər bütün qabırğalarım hamısı, ay qabırğalarım hamısı əzidir. Nə otura bilirəm, nə boğurlar məni. Deyirəm ki, bax, kimsən haqqın yeməmişik, kimsənin namusuna taxınmamışıq, kimsən oğurluq eləməmişik, insan adam öldürməmişik. Çıxmışıq haqqımızı tələb eləməyə də, azadlığımızı istəyirik, demokratiya istəyirik, diktaturaya etiraz eləyirik, İlham Əliyevin hakimiyyətini bəyənmirik, istəmirik, xoşumuza gəlmir qardaş, 20 kirayələrdə qalıram mən. Körpə uşaqlarımdan acdır balalarım. Nəyə görə axı mən belə ac qalmalıyam? Nəyə görə mənim torpağım işğalda qalmalıdır? Paşinyan gəlib Toçka deməlidir, sən vergül deməlisən. Mən buna etiraz eləyəm, eləməkdə haqqım var. Ay qardaş, ay millət, mən hamıdan xahiş eləyirəm, hamı birliyə gəlsin, xalqa, millətə, bu müxalif partiyalara. Xahiş eləyirəm, birləşin, birliyimizi göstərin, bir millətə millət kimi, bir xalq kimi. Xalqın gücünü göstərməsək, işğalda vətənimiz də, xalqımız da, millətimiz də işğalda qalacaq. Mən bu sözləri deyirdim, onlar ağzımı skoçladılar mənə. Ağzımı skoçladılar, ağzımı bağladılar, yenə başladılar döyməyə. Axşam da Arujeyka'da mənə döydülər, sonra axşam gördülər ki, rəis getdi, rəis getməyini gözləyirdilər. Apardılar, ondan da pis döydülər, mənə padvala saldılar. Səsim gəlməsin, qışqırmayım. Düşmən erməni əsirdiyində elə bir, belə bir anlıq özümü müharibəyə yerə isə bir anlıq belə. Elə bir bunlar ermənidir, mənə üzü divara durguzurdular diz üstə. Arxadan sonra vururdular dizlərimin arxasından, ayaqlarımın diz üstə yıxılım. Mən də nə otura bilirdim, heç diyana da bilmirdim, elə uzanmağa, ancaq uzana bilirdim. İçəridə kiməsə həkimlər gəldi, kimisə həkim çağırmışdı, kimsə içərdən. Demək, təcili yardım həkimləri gəldi. Onlar gedəndə onlara qışqırdım ki, onlardan xahiş edin, mənə aparın, mənə burada qoymayın, mənə öldürürlər. Onlar yaxınlaşdılar mənə, naşatır spirtlə, başım gizənlərdə, huşum özündə də öldürür. Bilmirdim, ağlım başımla, başıma o qədər yumruqla vururlar ki, bütün beynim başım ağlayır. Deyirəm, Qarabağ qasiyam daha da möhkəm vururlar. Deyirlər, Qarabağ əliyəm daha da möhkəm vururlar. Sonra həkimlər mənə sağ olsunlar, getirdilər damarıma, veynama iynə vurdular, şübhəsi doldurdular. Bir saatdan sonra mən özümə gəldim, ağlım başıma gəldi, ağrılarım keçdi, apardılar mənə, sonra səhərə yaxın buraxdılar. Gəldim sonra iynən
təsiri kesirdi. Gəldim, adı nədir, bir taksiyə xahiş elədim, o da sağ olsun, bir insan adam, Allah adamı çıxdı, gətirdi qapımıza, yaşadığım yerə, kirayə qaldığım yerə, oradan da iməkliyə, iməkliyə, əllərimlə sürünə-sürünə gəldim evə, evdə ailə üzvlərim hamısı ağlaşma, uşaqlar, körpə uşaqlar, mənim halımı gördülər, ağladılar. Yəni, evdə qala bilmədim, səhərə kimi zarılmışam qabırqalarımın ağrısından, başımın ağrısından. Səhər də ambulans təzili yardım gəldi, çağırdım sağ olsun, həkimlər gətirdilər, boğublar mənə, boğazım ağrıyır, boğazımda. Səhərdən siz bura gəlmişsiniz, hələ də palataya yerləşdirmişsiniz. Səhər ambulans gəlib, həkim burada, yəni, qəbul eləmirlər xəstəxanaya. Mən bilən belə hadisəni polisə 102 xidmətinə məlumat veriblər. Polis də Nəsimi rayon ərazisində olduğuna görə bu mitingdə, Simaşqa xəstəxanasında hər halda mənim fikrimcə yuxarıdan göstəriş verilir ki, onu orada saxlamayın, buraxın. Qoyun geçsin, qovun geçsin. Xəstəxana qəbul eləmir, xəstəxana bahanə eləyir. Nə isə, heç nə yoxdur, amma ki, ağrıların, şiddətli ağrıların var ki, rentgen olunub? Deyirlər, heç nə yoxdur. Olunub konkret? Güya rentgen eləyib, heç nə yoxdur. Deyirlər, sabah olacaq, amma sən evə burdan çıxmalısan, deyirlər, evə gedməlisən. Bir taksi çağıraq səni, pulunu verək, ged evə. Yəni, mən hiss edirəm ki, bura həkimlərə təzyiq edirlər yuxarıdan. Birdən ölərəm, qalaram əllərində yanı. Polisdən də ona görə buraxdılar ki, qorxdular ki, ölüb eləyərəm əllərində qalaram belə.